direcliyə və orada ümumiyyətlə o hüquqi prosedur ki var, bir təsərrüfat var, hüquqi təsərrüfat çox iyrənc vəziyyətdədir. Həm korrupsiyalaşmış bir mexanizm var orada. Hə. Bilirsiniz ki, çox demək az məbləğ və yaxud da ki müəyyən məbləğ sayəsində həm oturum almaq olurdu əvvəl. İndi bilmirəm necədir orada vəziyyət. Həm işləri keçitmək olurdu. Demək ki, fərdi fəaliyyət, cəpçilik fəaliyyətindən, hüquqi şəxs falan bunlarda açmaq olurdu müəyyən Demə eş düşvət qarşılığındır. Mən orada olanda Putinim bir qərarı var idi ki, ə, axşam saat 11-dən səhər saat 5-ə qədər spirtli içkilər satmaq olmaz, amma məsələn mən gördüm ki, Azərbaycanlı və digər miqrantlar istətdiyi dükanlarda açıq-açıq bazar, yəni bir korrupsiyalışmış mexanizm var. Bir boşluq verirlər miqrantlar üçün, amma sonra o boşluğu onlardan geri götürəcəklər deyə düşünürəm. Burada da bu misalları niyə çəkdim. Miqrantların gedib öz dərflərini danışacağı bir instansiya yoxdur Rusiyada. Yəni Amman və Rosgvardiya məsəl haqqlarını yerə bək dayasalar, onlar gedib nə Rusiyadakı prokuraturaya, nə hüquq müdafiəçilərinə, nə də digər ə, istər vətəndaş cəmiyyəti strukturlarına, istə çünki vətəndaş cəmiyyəti qalmayıb, hamısı ya ə, Rusiya daxilində həbsdə öldürülür və yaxud da ki absidadlar yaddaşı qaçıb dağılışıblar. Tamamilə vətəndaş cəmiyyəti məhv olub. Yəni Rusiyada bu dəqiqə bizim insanlarımız ya, medalyon ə, vəziyyətindədir. Yarı əsir vəziyyətindədir. Belə də deyə bilərik. Çünki dediyimiz kimi hər an ə, həssas bir nöqtə var. Onlar bilirsiniz ki, Orxan Zeynalov hadisəsini xatırlayırsınız. Onun qolunu burub Kolokolçevin qarşısına necə gətirdilər? Azərbaycanlılara qarşı necə bir 13-cü, 14 14-cü dalğa oldu, bir sılkələdilər və Azərbaycanlılar ümumiyyətlə ümumi ümumiyyətlə, qranlara başa saldılar ki, siz bura gəlməsiniz. Elə zənginindən tutmuş, demək ki, caçbına qədər. Başqa bir müşahidə elədiyim məqam odur ki, davamlı şəkildə yenə də o mesajı verirlər, Rusiya hökuməti verir və e, demək e, bilirlər ki e, dövlət e, qanunla işləmədiyinə görə, qanunvericilik e, qamunu aktlar həyata keçirilmədiyinə görə insanlar da susmaq məcburiyyətində qalacaqlar. Çünki ya deportasiya olunacaqlar, ya da ki həbs olunacaqlar. Bu kimi məsələ də var. E, konkret olaraq cəphəyə göndərilməsi məsələsi Hı. Ola bilər Azərbaycanlılardan başlamasın çünki Azərbaycanla Rusiyanın hal-hazırda ki Bunun ün istəmir belə qanuni əsası varmı? Bilirsiniz ki, müharibə başlayandan sonra çox sürətli şəkildə vətəndaşlıq verməyə başladı. Hı -hı. Rusiya bu qaydaları əvvəl çox sərtləşdirmişdi. Nisbətən belə deyək, kəmərləri bu vaxtı bir rahat Hı -hı. etdi və bunun səbəbi var. Yəni sabah bir gün desin ki, ey Məmməd, Əli və yaxud hansısa bir taciq gəl müharibədə iştirak edə. İndiki halda necə mümkün? Və vətəndaşlığı yox, so miqrantın necə bunu qanunla? İndi qanun burada belə var? bir qanunvericilikdə belə bir əsas var. 2015-ci ildə Putin ıı, yanvar ayında belə bir əmr imzaladı, Sevinç xanım. Hı. Beynəlxalq legionun yaradılması ilə bağlı. Bilirsiniz ki, qanunvericiliyə əsasən ölkənin vətəndaşı olmayan hərbi mükəlləfiyyət daşımır. Ə, o baxımdan ə, əvvəl mümkün deyildi, qanunən şəkildə bunu əsaslandırmır. Amma 15-ci ildən rahat şəkildə postsovet məkanından getmiş miqrantlar Ə, özlərinin Rusiya vətəndaşlığına gedən yolunu asanlaşdırmaq və sürətləndirmək üçün hərbi bu biraz Amerika sayağı bir hə? qanunvericilik hə? oldu hə? və hal-hazırda onlar o sənədi əsas qoyub, o qanunu əsas qoyub rahat şəkildə apara bilərlər. Yəni hərbi xidmətə cəlb, amma bu adamları aparıb ön cəfədə döyüşdürmək və ya da arxa cəfədə hansı-hər hansı bir şəkildə işlətmək və burada rusların ə, komandanlığı altında, yəni rus zabitə heyətinin komandanlığı altında digər xalqların necə döyüşəcəyi. Biz bilirik ki, elə tək ikinci dünya savaşında nələr baş vermişdi. Elə tamaşaçılarımız üçün yəqin maraqlılar. Bağirovun haqqında belə bir e, legenda var ki, Bağirov çadır öncəyə görür ki, rus komandir Azərbaycan alayına bizə vəhşidir bizə deyirdilər axı. Peyrəd deyir, e, belə mat qalırlar. Bilmin nə axı deyilir. Nazad deyir, lojist deyir. Heç birini eləyə bilmir. Güllələtdirir rus zabiti bulları, Azərbaycanlıları. Sonra da o da çağırır, bağırır. Həmin e, zabiti güllələyir ki, sən mən sənin dilində əmr versəm sən başa düşürsən, yox başa düşmürsən. Onlar da səni başa düşmürlər. Belə bir yaşanmışlıq var tariximizdə. Bunun nümunə çəkirəm ki, vətəndaşlarımız unutmasın, orada olan insanlarımız unutmasın ki, münasibət nədir? Yəni ordakı hakim dairələrin xüsusilə qsenofobiya ilə, irqçiliklə hopmuş qanına damarına qədər münasibət nə ola bilər? Amma düşünürəm əgər kütləvi şəkildə cəlb edilsələr və ön cəphəyə, arxa cəphəyə cəlb edilsələr, orada diversiya əməliyyatları artacaq. Yəni insanlar döyüşmək istəmir. Əh. Ya həmin yerləri partlatacaqlar, ya ruslarla çaxnaşma baş verəcək milliy-etnik zəmində, ordu içində. Bu artıq nəzarət edilməz bir vəziyyət. Əgər Rosgvardiya əlində dubinka ilə, dəyənəklə girib bazarda göy satan Azərbaycanlı döymək asandsa, Yəni bu mümkündürsə amma cəbhə, silah verib cəphəyə göndərdiyin Azərbaycanın artıq töya bilməyəcəksən. Burada tamamilə başqa bir psixoloji məqam var. Biz Bunu da deməyə çalışdım.